Prezident İlham Əliyev Azərtütün Aqrar Sənaye Kompleksi Məhdud Məsuliyyətli Cəmiyyətinin özəlləşdirilməsi haqqında sərəncam imzalayıb. Milli Nöqtaz Azərtaca istinadən bildirir ki, sərəncamda deyilir. Azərtütün Aqrar Sənaye Kompleksi Məhdud Məsuliyyətli Cəmiyyəti özəlləşdirməyə açıq elan edilsin. 2. Müəyyən edilsin ki, 2.1. Cəmiyyətin özəlləşdirilməsi investisiya müsahibəsi vasitəsilə satışı üsulu ilə həyata keçirilir. 2.2. Cəmiyyətin özəlləşdirilməsində yerli investorlarla yanaşı xarici investorlar da iştirak edir. 3. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi cəmiyyətin özəlləşdirilməsini dövlət əmlakının özəlləşdirilməsi haqqında Azərbaycan Respublikasının qanununa və Azərbaycan Respublikası Prezidentinin 2000-ci il 10 avqust tarixli 383 nömrəli fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında dövlət əmlakının özəlləşdirilməsinin 2-ci dövlət proqramına uyğun olaraq təmin etsin. 4. Cəmiyyət özəlləşdirilənə dək Azərbaycan Sənaye Korporasiya Açıq Səhmdar Cəmiyyəti onun idarə olunmasını və əmlakının qorunub saxlanılmasını təmin etsin. 5. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Ermənistanda 44 günlük müharibə ilə bağlı daha bir iddia irəli sürülüb. Publika.az xəbər verir ki, Ermənistan mediası başnazir Nikol Paşinyanın müharibənin başlamasından 3 gün sonra istifa vermək istədiyini yazıb. Sentyabrın 30-da Paşinyan istifa vermək istəyirdi, lakin həyat yoldaşı Anna Akopyan onu fikrindən daşındırıb. Politik.com saytı yazır. Milli Məclisin Xankəndindən olan deputatı Tural Gəncəliyev Ermənistan Parlamentinin Xarici Əlaqələr Komitəsinin əməkdaşı Lilit Gözəlyanın təhdidi ilə bağlı məsələni beynəlxalq təşkilatdakı çıxışında səsləndirib. Yeni Sabah Nöqtazın məlumatına görə bununla bağlı icma sədri Facebook hesabında paylaşım edib. Ermənistan Parlamentinin əməkdaşı tərəfindən mənə edilmiş ölüm təhdidi barəsində bir neçə beynəlxalq parlament təşkilatının birgə təşkil edilən terrorizm və ekstremizm mövzusuna həsr edilmiş onlayn konfransda İştirakçıların diqqətinə çatdırdım, deyə Tural Gəncəliyev qeyd edib. Qeyd edək ki, Ermənistan Parlamentinin Xarici Əlaqələr Komitəsinin əməkdaşı Lilit Gözəlyan, Milli Məclisin deputatı Tural Gəncəliyevi həbsxanada başını kəsəcəyik, deyə təhdid edib. Düşünürəm ki, toylar artıq bərpa olunmayacaq. Bu yaxınlarda internetdə oxudum ki, Bill Gates deyir, 2022-ci ildə koronavirusdan azad olacaq. Bu bəladan o vaxt canımız qurtaracaq. Pravda.az xəbər verir ki, bu sözləri xalq artisti Səməd Səmədov Səhər Mərkəzi proqramında deyib. Müğənni bildirib ki, böyük toy məclisləri bundan sonra keçirilməyəcək. Səməd Səmədov getdiyi toylarda digər sənət adamlarına ehtiyac görmədiyini bildirib. Dəbdir ki, toylarda aparıcı və əsas müğənnidən başqa 5-6 ifaçı dəvət olunur. Hər zaman deyirəm ki, Səməd olan yerdə başqa ifaçıya ehtiyac yoxdur, çünki bütün məşhur ifaçıların repertuarından oxuyuram. Ermənistanın Zvartnos və Şirək hava limanlarından uçan təyyarələrlə bu ilin mart ayında 74.197 nəfər ölkəni tərk edib. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Qraparaq qəzeti yazıb. Qəzet Ermənistanın Statistika Komitəsinə istinadən bildirib ki, mart ayında Ermənistanın 42.283 vətəndaşı ölkəyə daxil olub. Qraparaq mart ayında ölkəyə gələn və gedənlər arasında fərqə diqqəti çəkərək 31.914 nəfərin Ermənistanı tərk etdiyini vurğulayıb. Qəzet narahatlıqla bildirib ki, Ermənistan və Qarabağdan ermənilər köç edərsə, onların yerini kim tutacaq? Azərbaycan Konstitusiyasının 32-ci maddəsinə görə şəxsi həyata müdaxilə qadağandır. Heç kimin şəxsi həyatına müdaxilə oluna bilməz. Buna görə qanunvericilikdə sanksiya nəzərdə tutulub. Bu, Cinayət Məcəlləsinin 156-cı şəxsi həyatın toxunulmazlığını pozma maddəsində göstərilib. Milli.az xəbər verir ki, bu sözləri Axar.az açıqlamasında hüquqşünas Səməd Vəkilov, Mətbuat Şuraları sədri Cəmil Həsənlinin qızı Günel Həsənlinin gizli videolarının yayılması ilə bağlı Daxili İşlər Nazirliyində aparılan İstintaq haqda danışarkən deyib, o bildirib ki, iki şəxsin arasında olan foto və video çəkilişlər, mesajlar, şəxsi və ailə həyatının sirrini təşkil edən məlumatların şəxslərin razılığı olmadan media və sosial şəbəkələrdə yayılması cinayət məsuliyyətinə səbəb olur. Məcəllənin 156-cı maddəsinin pozulmasına görə həmin şəxsə 1000 manatdan 2000 manata dək miqdarda cərimə və ya 240 saatdan 480 saat edək ictimai işlər və ya 1 il edək müddətə islah işləri ilə cəzalana bilər. Qeyd edək ki, mart ayının sonunda yayılan məlum görüntülərlə bağlı Günel Həsənli polisə şikayət ərizəsi verib, Daxili İşlər Nazirliyindən bugün mediaya verilən açıqlamada isə hazırda araşdırmanın davam etdiyi vurğulanıb. Sözü gedən görüntüləri Mahir Allahverdiyev adlı şəxsin yaydığı qeyd edilir.
Təəssüf ki, Yunanistan Xarici İşlər Naziri Nikos Dindias ilə Xarici İşlər Nazirimiz arasındakı görüşdə iş çox fərqli bir məcraya keçdi. Axar.az xəbər verdi ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ölkə mətbuatının açıqlamasında deyib. Xarici İşlər Nazirimiz Dindiasın davranışına həddini bildirdi. Bu daha yumuşaq ola bilməzdi. Bir millət olaraq, bir ölkə olaraq bizə yaraşmazdı. Lazımı qiymətləndirmək edərək işi bitirdilər. Əlbəttə ki, biz bunu doğru görmürük. Bir tənzimləmə müddəti olsun. Türkiyə ilə Yunan arasına başqalarını qoymayaq, Erdoğan bildirib. Müğənni Mənzurə Musayeva müflis olub. Milli.az xəbər verir ki, bu barədə Lent.az-a açıqlamasında ifaçının özü danışıb. O bildirib ki, yeni biznes qurub və 120 min pul itirib. Mən biznes baxımından uğurlu insan deyiləm. Bugünə qədər nə qədər biznes qurmuşamsa, hamısı uğursuz olub. Hətta Səyyəd Əlizadə ilə düet oxuyan vaxt pul yığırdım ki, ev alım. Pulu yığırdım, görürdüm ki, ev bahalaşıb. Allah mənə ancaq müğənnilik sənətindən ruzi yazıb. Balaca bir gözəllik salonu açdım, 20 gün sonra pandemiya oldu. Bu işə görə 120 min pul itirdim. Bilsəydim ki, belə olacaq, heç o işə zamanımı ayırmazdım. Prezident Administrasiyasının keçmiş şöbə müdürü Prezidentin İctimai Siyasi Məsələlər üzrə sabiq köməkçisi Əli Həsənov yeni mərkəz yaradıb. Yeni Sabah.az xəbər verir ki, bu haqda məlumatı Demokrat.az-da yayıb. Sayt bildirir ki, Əli Həsənovun yaxın kadrları hesab olunan Gürsel Səfərova, Bəhruz Həsənov və Cəmaləddin Quliyev hazırda sahil metrosunun üstündə yerləşən biznes mərkəzində bir araya gəliblər. Qeyd edilir ki, bu biznes mərkəzi birbaşa Əli Həsənova məxsusdur. Əli Həsənov binanı icarəyə verməklə sırf bu işdən külli miqdarda vəsait qazanır. O, hələ vəzifədə olduğu vaxtlarda Gənclər Fondunu da bu binaya köçürməyə müvəffəq olub. Ofis haqqı olaraq ayrılan pulları da məhz bu yolla mənimsəyib. Məlumatlara görə adı çəkilən şəxslər burada yeni analitik mərkəz yaradıblar. Mərkəzin əsil məqsədi Əli Həsənovun yerli və xarici mətbuatda PR-ının aparılmasını, onunla bağlı işlərin yenidən qurulmasını təmin etməkdir. Bu istiqamətdə işlərin görülməsi üçün analitik mərkəz jurnalistlər üçün xüsusi tezislərin hazırlanması və ötürülməsi, bu tezislərin yayımlanması müqabilində pul ödənişin həyata keçirilməsini icra edəcək. Digər tərəfdən xaricdə fəaliyyət göstərən müxalif fəallarla yenidən əməkdaşlığın qurulması, korrupsiya faktlarına görə həbs edilmiş keçmiş məmurların müdafiəsi istiqamətində işlərin aparılması, maliyyələşdirmə prosesində keçmiş məmurların yaxınlarından istifadə olunması da analitik mərkəzin əsas məqsədləri sırasına daxildir. Əli Həsənov özünə yaxın şəxslərə mərkəzin fəaliyyətini təşkil etmək üçün aylıq 40 min manat məbləğində büdcə ayıracağını, bu vəsaitin bir hissəsi icarədə olan obyektlərdən əldə olunan gəlirlər hesabatından həyata keçiriləcəyini qeyd edib.